Sumqayıtda Azərbaycanın milli qəhrəmanı, şəhid general-mayor Polad Həşimovun büstünün və xatirə muzeyinin açılışı olub. Polad Həşimovun təhsil aldığı Sumqayıt şəhər 28 nömrəli tam orta məktəbdə keçirilən açılış mərasimində Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, şəhid generalın ailə üzvləri, döyüş yoldaşları və ictimaiyyət nümayəndələri iştirak edib. Açılışdan öncə büstün önündə məktəblərin ifasında ədəbi-bədii kompozisiya nümayiş olunub. Sonra Polad Həşimovun məktəbin foyesində ucaldılan büstünün açılışı olub. Bununla yanaşı Xatirə Muzeyinin rəmzi açılışını bildirən lent kəsilib, tədbir iştirakçıları muzeylə tanış olublar. Mən bu muzeydə iştirak eləyənlərə hamısına öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, onun burada büstü qoyulur. Çox sağ olsunlar ki, Polad Həşimova il dönümü ərəfəsində belə bir təşəbbüslə yanaşıblar. Və bütün xalqımızdan Allah razı olsun, bu təşkilatı burada quranlardan, iştirak eləyənlərdən Allahım razı olsun. Muzeydə şəhid general-mayor Polad Həşimovun uşaqlıq və hərbi xidmətdə olduğu dövrə aid fotolar, şəxsi əşyaları, sənədlərin surətləri, kitablar nümayiş olunur. Ölümü onun dünyaya bir şok oldu ki, general səngərdə. Yəni adətən zabitlər qanunla, qaydı ilə zabit, ən yaxın təmasda olan zabit belə 50 metr əskərdən arxada olmalıdır. Amma Polad öz xidməti ilə, özünün necə deyərlər, o can atmağı ilə, o istəyirdi ki, hər şeydə payı olsun da. Yəni bugün də onun bax, toz döyüşlərində ilə şəhid olmağı onu göstərdi ki, bu insan heç vaxt geri çəkilmədi, heç nə yorulmadı. Siz onun xidmətdə çəkdiyi əziyyətlərin gözünüzlə görməsəniz inana bilməzsiniz ki, o necə bir əziyyətlər çəkirdi. Onun yatdığı yer, səngərdə 3293 yüksəkliyin azad eləyəndə o insan bir ay torpağın üstünə yatdı. Düz bir ay. Xatırladaq ki, general-mayor Polad Həşimov 14 iyul 2020-ci il tarixində Tovuz istiqamətində gedən şiddətli döyüşlər zamanı Ermənistan Silahlı Qüvvələrinin hücum cəhdinin qarşısını alarkən şəhid olub. Prezident İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamı ilə general-mayor Həşimov Polad İsrailoğluna Azərbaycanın milli qəhrəmanı adı verilib.